Salam, Misiyativdə xoş gördük. 7 aprel bu saatı olan xəbər buraxılışını Misiyativinin studiyasından mən, Lamiyə Rövşənqızı təqdim edirəm. Xarici İşlər Nazirliyi Avropa İttifaqı, Azərbaycan və Ermənistan liderlərinin görüşünün yekunlarına dair açıqlama yayıb. Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsindən verilən xəbərə görə açıqlamada bildirilir ki, 6 aprel 2022-ci il tarixində Brüsseldə Avropa İttifaqı Şurasının Prezidenti Şarl Mişelin vasitəçiliyi ilə və iştirakı ilə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Ermənistan Başnaziri Nikol Paşinyan arasında görüş keçirilib. Tərəflərin hələ 2021-ci ilin 15 dekabr tarixində baş tutan birgə görüşünün davamı olaraq keçirilən bu görüş bölgədəki vəziyyətin müzakirəsi, o cümlədən bölgənin təhlükəsizlik, sabitlik və sülh şəraitində inkişafı məsələlərinin müzakirəsinə həsr olunub. Görüş zamanı post-münaqişə mərhələsində bölgənin inkişafı ilə bağlı Azərbaycanın hər zaman çıxış etdiyi prinsiplər, o cümlədən 2020-ci ilin 9-10 noyabr üç tərəfli bəyanatının müddəalarına tam riayət olunması, tərəflər arasında sülh və etimadın təşviq olunması üçün humanitar addımların davam etdirilməsi, iki dövlətin sərhədinin delimitasiya və demarkasiyası üçün konkret addımların atılması və nəqliyyat və kommunikasiyaların açılması məsələləri geniş müzakirə edilib. Görüş nəticəsində Avropa İttifaqı Şurasının prezidenti bəyanat ilə çıxış edib. Görüş zamanı humanitar tədbirlərin tərəflər arasında sülh və etimadın təşviq olunması baxımından əhəmiyyəti, o cümlədən itkin düşmüş şəxslərlə bağlı məsələlər, minaların təmizlənməsinin vacibliyi vurğulanaraq Avropa İttifaqının bölgədə aparılan humanitar mina təmizləmə, eləcə də reabilitasiya və rekonstruksiya işlərinə dəstək verəcəyi qeyd olunub. Hələ bir il bundan öncə Azərbaycan tərəfindən irəli sürülən təşəbbüs və bir müddət öncə tərəfimizdən təqdim edilən baza prinsipləri əsasında iki ölkə arasında sülh sazişinin hazırlanmasına başlanılması ilə bağlı hər iki ölkənin xarici işlər nazirlərinə təlimat verilib. İki dövlət arasında sərhədin delimitasiya və demarkasiyasının vacibliyi ifadə edilib və bu xüsusda cari ilin aprel ayının sonuna dək birgə sərhəd komissiyasının təşkil edilməsi razılaşdırılıb. Həmçinin iki ölkə arasında nəqliyyat və kommunikasiyaların, o cümlədən həm dəmir yolları, həm də avtomobil yollarının açılmasının əhəmiyyəti qeyd edilib. Avropa İttifaqının nəqliyyat bağlantı infrastrukturunun inkişafını dəstəkləməyə hazır olduğu bir daha bəyan edilib. Beləliklə, Avropa İttifaqı Şurasının prezidentinin iştirakı ilə Azərbaycan və Ermənistan liderlərinin Brüssel görüşü Azərbaycanın maraqlarına uyğun olaraq və bölgənin gələcək sülh və əminamanlıq şəraitində inkişafının təmin olunması istiqamətində atılmış növbəti önəmli addımdır, deyə açıqlamada qeyd olunur. Ermənistan Silahlı Qüvvələrinin bölmələri aprelin 6-sı axşam saatlarında dövlət sərhədinin Tovuzqala rayonunun Mürsürs kənd yaşayış məntəqəsində yerləşən mövqeylərindən Azərbaycan ordusunun Tovuz rayonunun Ağdam yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərini müxtəlif çaplı silahlardan atəşə tutub. Bu barədə Missiya Azam Müdafiə Nazirliyindən məlumat verilib. Ordumuzun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişel aprelin 6-sında Brüsseldə Azərbaycan prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyan ilə keçirilən üç tərəfli görüşün yekunları ilə bağlı jurnalistlərə müsahibə verib. Müsahibəni Missiya TV-də izləyə bilərsiniz. Elə indicə biz prezident Əliyev və baş nazir Nikol Paşinyanla gözəl və çox səmərəli görüş keçirdik. Cənubi Qafqazda sabitlik, təhlükəsizlik və çiçəklənmə Avropa İttifaqı üçün olduqca mühümdür. Ona görə də biz bütün müsbət səyləri, etimad yaratma tədbirlərini dəstəkləməklə məşğuluq və bu gecə böyük bir irəliləyişə nail olduq. Bu isə deməkdir ki, biz hamımız birlikdə sülh danışıqları üçün konkret prosesə başlamağa və mümkün sülh sazışını hazırlamağa və bu sazış üçün bütün zəruri elementləri həll etməyə qərar vermişik. Biz həmçinin həssas məsələlər olan delimitasiya məsələləri ilə bağlı işçi qrupu birgə komitə ilə bağlı razılığa gəldik. Əminəm ki, növbəti həftələrdə əldə olunacaq tərəqqini nəzərdən keçirmək üçün bizim aramızda güclü kommunikasiya və koordinasiya olacaq. Cənab Prezident, sizcə sülh sazişinin imzalanması nə qədər çəkər?
Bunu proqnozlaşdırmaq çətindir. Amma dekabrda Brüsseldə hər iki liderlə ilk şəxsi görüş zamanı mən hiss etdim ki, maraqlı bir addım atıldı. Tərəflər bir-birini dinləməyə və bir-birini narahat edən məsələləri, prioritetləri, hər iki tərəf üçün həssas olan məsələləri daha yaxşı anlamağa meyilli idilər. Bu birinci vacib element idi. Bu arada mənim müntəzəm olaraq hər iki liderlə telefon danışıqlarım olum. Biz bu axşamki görüşə çox hazırlaşmışıq. Biz buna vaxt ayırdıq. Bilirsiniz ki, nahardan əvvəl mənim hər iki liderlə iki tərəfli görüşüm oldu. Səmimi desəm, düşünürəm ki, biz çox gərgin çalışırıq, irəliləyiş var. Hər iki tərəfdə olan çağırışları və çətinlikləri göz ardına vurmuram. Lakin hesab edirəm ki, irəliləyişə nail olmaq, əməkdaşlıq etmək, prioritetləri birlikdə ata biləcəyimiz konkret addımları müəyyən etmək üçün ortaq iradə var. Cənab Prezident, deyə bilərik ki, biz sülh sazişinə yaxınlaşırıq. Əminəm ki, bu gecə biz düzgün istiqamətdə mühüm bir addım attıq. Əlbəttə, bu hər şeyin həll olunduğu anlamına gəlmir, lakin bu o deməkdir ki, biz irəliləyişə nail olmuşuq. Çünki biz ortaq məxrəcə gəlmək üçün bütün regionda sülh, təhlükəsizlik və sabitliyi təmin etmək üçün ümid edirəm ki, mümkün qədər tez zamanda dayanıqlı razılaşma əldə etmək məqsədi ilə mümkün elementlərin nədən ibarət olduğunu daha yaxşı başa düşürük. Təşəkkür edirəm. Proses başlayıb mı? Proses başlayıb, bu açıq aydındır, proses bu gecə başlayıb. Azərbaycan Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin göstərişinə əsasən Azərbaycan ordusunda aparılan islahatlar çərçivəsində müasir standartlara cavab verən hərbi infrastrukturun yaradılması və bölmələrin döyüş hazırlığının yüksəldilməsi istiqamətində həyata keçirilən tədbirlər davam etdirilir. Bu barədə Missiya Azam Müdafiə Nazirliyindən məlumat verilib. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov və Nazirliyin digər rəhbər heyəti quru qoşunlarının ümum qoşun təlim mərkəzində yeni inşa edilmiş inzibati binada yaradılan şərait, həmçinin təlim sahəsində görülən işlərlə tanış olub. Məruzə olunub ki, müxtəlif qoşun növləri bölmələrinin təyinatı nəzərə alınmaqla real döyüş şəraitinə uyğunlaşdırılan mərkəzdə təlimlərə cəlb ediləcək hərbi qulluqçuların döyüş hazırlığının və taktiki xüsusi bacarıqların inkişaf etdirilməsi məqsədi ilə lazımi infrastruktur yaradılıb. Sonra Nazirliyin rəhbər heyəti Qəlbəcər rayonunda yerləşən hərbi hissədə yaradılan şəraitlə tanış olur. Əgər Rusiya müharibəni davam etdirmək qərarına gəlsə, bu onların intiharı olacaq. Bunu Ukrayna prezidenti Vladimir Zelenski video müraciətində bildirib. Zelenski qeyd edib ki, Rusiya hərbçiləri taktikanı dəyişib və öldürülən Ukraynalıların cəsədlərini işğal olunmuş ərazilərdə, küçələrdən və zirzəmilərdən çıxarmağa çalışır. Bu sadəcə sübutları gizlətmək cəhdidir, amma onlar buna nail ola bilməyəcəklər. Çünki çoxlu insan həlak olub. Bunun da məsuliyyəti olacaq. Biz minlərlə itkin insan haqqında məlumatlıyıq. Obyektiv araşdırmalar, peyk görüntüləri və həqiqəti üzə çıxarmağa kömək edən digər vasitələr sayəsində Rusiyanın Ukrayna ərazisində törətdiyi hərbi cinayətlərin əksəriyyəti ilə bağlı bütün hallar aydınlaşdırılacaq. Əgər dünya Rusiya hərbçilərinin Ukrayna ərazisində törətdiklərini soyqırım adlandırmağın icazəli olub-olmaması ilə bağlı müzakirələrə başlayıbsa, o zaman həqiqət axtarışını artıq dayandırmaq olmaz. Bunu geri götürmək mümkün deyil. Zelenski bildirib ki, Ukraynaya qarşı növbəti təcavüzdən tez bir zamanda imtina etməklə Rusiya dövlətçiliyinə və Rusiyada əsas qərarlar qəbul edən şəxslərə dəyən ziyanı azaltmağa çalışmaq olar. Əgər belə deyilsə, heç nə dəyişməyibsə, bu Rusiyanın intiharıdır. Müharibənin davam etdirilməsi variantını seçən hər kəs üçün intihardır, deyə Zelenski çıxışında bildirib. Qırğızıstanın bütün gömrük keçid məntəqələrindən buraxılan bütün hərbi və ya ikili təyinatlı yüklər, habelə sanksiyalar siyasında göstərilən mallar sərt gömrük nəzarətindən keçirilir. Bu barədə Gürcüstan Maliyyə Nazirliyinin Gəlirlər Xidmətindən bildirilib. Yerli Formula telekanalının yaydığı video kadrlara münasibət bildirilən qurum bəyan edib ki, son bir həftə ərzində Kazbegi gömrük məntəqəsindən Kamaz markalı 19 ədəd
nəfərət yük maşını, qeyri-hərbi avtomobil keçib. Ermənistanda hüquqi şəxsin mülkiyyətində olan avtomobillər Rusiyadan Gürcüstandan tranzitlə keçməklə Ermənistana daxil olub. Qeyd edilib ki, yük maşınları son təyinat məntəqəsinə buraxılmazdan əvvəl Gürcüstanda müvafiq qaydalar və beynəlxalq gömrük protokollarına tam uyğun olaraq sistemdə qeydiyyata alınıb. Xidmət yerli mətbuatı yoxlanılmamış informasiyaları yaymaqdan çəkinməyə və məlumatı müvafiq məhsul qurumlardan dəqiqləşdirməyə çağırıb. Qeyd edək ki, Formula telekanalının yaydığı video kadrlarda Kazbegi məntəqəsi yaxınlığında onlarla müxtəlif növ hərbi təyinatlı maşının olduğu iddia edilib. Rusiya ordusu Kiyev və Çerniqov vilayətlərini tərk edib, APA xəbər verir ki, bu barədə Pentagonun mətbuat katibi John Kibri jurnalistlər üçün keçirdiyi brifingdə deyib. Biz Rusiya ordusunu Kiyev, Çerniqov və ətraf ərazilərdə müşahidə etmirik, deyə o əlavə edib. Bu saat olan xəbər buraxılışını təqdim etdik. Özünüzdən müğayət olun, görüşəyiniz.